Bu videoda patogenlər haqqında və ətraf mühitin patogenlərə yayılmasına, yardımı və zərərindən bəhs edəcək. İlk öncə isə patogenin nə olduğunu bildiyimizdən əmin olaq. Patoxəstəlik mənasını bildirən yunon sözü patoddan götürülüb. Gen sözü də generasiya və genetika sözlərindən sizə tanışdırır. Bu istehsal etmək deməkdir. Patogen də xəstəliklərin istehsal edən bir şeyidir. Planetimizin hələ də üzləşdiyi malariya xəstəliyini patogenə ən yaxşı nümunə olaraq göstərmək olar. Malariya xoşa gəlməz bir xəstəlikdir. O, qırmızı qan hüceyrələrinə hücum edir. Qızdırma, titrəmə, tərləmə, şiddətli qarın ağrısı, qusma, baş ağrılarına səbəb olur. Digər xəstəliklərə qarşı bu sizi dözümsüz edə bilər. Əgər müalicə olunmazsa, kimsə öldürə bilər. Malariyanı yaradan, malariya xəstəliyinə səbəb olan patogenlər Plasmodium Onu, qırmızı qan hüceyrələri kimi tanınanlar. Burada onun qırmızı qan hüceyrələrinə olan hücumu göstərilib. Burada sağlam qırmızı qan hüceyrələrini görürük. Bu tünd rəngdə olanların birinin malariya patogeni tərəfindən tutulmasını görürük. Belə olduqda isə o qırmızı qan hüceyrəsini məhv edir. Yuxarıda bəhs etdiyim simptomların yaranmasına səbəb olur. Malariyanın yayıl biləcəyi bir ətraf mühit haqqında düşünək. Bildiyimiz bir neçə şey var bizim malaria patogeninin yalnız istişarətə fəaliyyət göstərdiyini, həyatı dövrünü tamamladığını bilirik. Buna 68 dərəcə Fahrenheitlə eyni olan 20 dərəcə Celsiyadan yüksək temperatur lazımdır. Bunun həmçinin ağçıqanalar vasitəsilə, xüsusən də orada olan Anopheles ağçıqanaları ilə yayıldığını bilirik. Ağçıqanalar bucurl yaxınlaşdırılmadığı da belə xoşa gəlməzdirlər. Bu isə əsrlərdə olduğuca qorxmuşdur. Aqçıqanların insanlara nə etməyi sevdiklərini hamımız bilirik. Onlar bizim qanımızla bəsnənirlər. Aqçıqanların inkişaf edə biləcəyi, qanları isə bəsləyə biləcəyi və maliariya patogenlərini bir daşıyıcıdan digərinə yaya biləcəyi çox insanlı olduğu mühitə ehtiyacı var. Mümkünsə yüksək əhali sıxlığı olan yerlərə, həmçinin aqçıqanların yayılması üçün isti və rütubətli mühit olmalıdır. Beləliklə, bundan aşağı düşməyən yerlərə baxırsınız. Çünki daha da aşağı düşsəniz, maneliya patogeni mövcudluq dövrünü tamamlaya bilməyəcək. Siz yəqin ki, ekvator boyu ərazilərə baxmısınız. Buradakı xəritə bizim bildiklərimizi təsdiqləyir. Narıncı bölgələr maneriyanın ən çox yayıldığı ərazilərdir. Sarı sahələr maneriyə rastlanan, lakin o qədər də yüksək yayılmadığı ərazilərdir. Mavi ərazilər maneriyanın olmadığı ərazilərdir. Təxmin etdiyimiz kimi, ekvatora Ümumi baxdıqda isti olan ərazilərdə malariyaya daha çox rast gəlinir. Siz temperaturun azaldığını görməyəcəksiniz. Siz Subsahara Afrikasında isti, rütubətli mühitlər görə bilərsiniz. Sahara səhrası təxminən oralardadır. Çox qurudur. Ağçıqananlar üçün heç də yaxşı deyil. Ancaq aşağıdakı Sahara çörəyinə baxsanız, burada malariya yüksək dərəcədə yayılıb. Dünyanın isinməsi ilə tək də tropik deyil, həm də ekvatoriyal bölgələrin maneriyanın yayılması üçün əlverişli olacağını başa düşmək o qədər də təsir edici deyil. Ənənəvi olaraq subtropik və hətta mülayim mühitlər kifayət qədər isti və rütubətli olarsa, maneriyanın zaman-keçicicə yayıldığını görə bilərsiniz. Yayılanlar təkcə maneriya və maneriya patogenləri deyil, Sizdən mayariya kimi protist olmayan, ancaq ağacqananlar vasitəsilə yayılan Zika virusu kimi şeylər ola bilər. O hətta ağacqananlara inkişaf edə biləcəyi yerlərdə də inkişaf edir. İstirəşmə dairi töbətlə mühit təkçi ağacqananların yayılmasına təkan verməyəcək. O həmçinin infeksiyalı suyun törətdiyi vəba kimi xəstəliklərə səbəb olan bakteriyalar kimi digər patogenlərin yayılmasına təkan verir. Söhbəti burada sonlandırıram. Bu barədə Danikbimin olmama xoşlayıram. Lakin bunun ifrat dərəcədə olduğunu anlamaq yaxşıdır. Ətraf mühitimiz dəyişdikcə, bu təkcə ətraf mühitə deyil, həm də xəstəliklərin yayılmasına təsir göstərə bilər.